Lamp was Nadir də olsa, bu gün bir təbəssümlə belə dünyanı, dünyaları qurtarmaq istəyi ilə yaşayan insanları görəndə köllümüz fərəhlənir, ümidlənir. O insanlar ki, bir təbəssüm belə yetər deyərək insanların, insanlığın qəlbinə yol tapırlar. O insanlar ki, çöhrələrindən heç bir zaman təbəssüm əsiki olmaz və hər bir kəsə onların bəşərin zülmətindən qaralmayan ürəkləri açıqdır. O insanlar ki, bir şam kimi yox, bir günəş tək parıldayırlar həm özlərini nurlandırırlar, həm də ətrafdakılara nur saçırlar. O insanlar ki, bəzən istəmədən bir tiçanla qəlbimizə toxunsalar belə, arxasından bir qızıl güllə başlanmalarını diləməyi də unutmazlar. Əməl qəhrəmandır onlar. Amma əməllərinin qarşılığını ağıllarından belə keçirməzlər. Nəticəyə yox, vəzifələrinə diqqət yetirərlər. Vəzifələrin təməlini isə qətiyyətlə uyğunlandıqları az, lakin öz sözlərlə inşa edərlər. Çünki həmişə deyirlər, dost qazanmaq, ətrafdakılarla Yaxşı münasibət qurmaq istəyirsinizsə, həmişə ruh yüksəkliyi ilə salamlaşın. Yüksək əhval-ruhiyədə olmağa çalışın. Bununla bağlı Dale Carnegie məsləhət görür ki, gülümseyin. O gülümsməyi məsbələ dəyərləndirir. Təbəssüm heç nəyə dəymir, lakin çox şey verir. Təbəssüm onu qəbul edəni zənginləşdirir, ancaq onu bəxş edəni də kasıblaşdırmır. Təbəssüm bir an çəkir, xatirələrdə isə bəzən əbədi qalır. Təbəssüm evdə xoşbəxtlik yaradır, işgüzar münasibətlərdə xeyraxtlıq doğurur və dostlar arasında parol rolunu oynayır. Təbəssüm yorğunlar üçün istirahət, ruhdan düşənlər üçün gündüz işığı, qəmginlər üçün isə günəş şüasıdır. Bir təbəssüm yetər insana insan olduğunu xatırlatmağa, insanlığı qurtarmağa. Çünki həyatın, bəşərin gözəlliyi o təbəssüm dolu olan çəhrlərdə gizlənib. Üzünüzdə hər zaman həyatın çətinliklərinə baxmayaraq təbəssüm görmək arzusuyla. <laughs>